Koronavirusla mübarizəyə dəstək fonduna artıq 100 milyon manatdan çox vəsait yığılıb. Hələ ki, 1 manat da xərclənməyib. Bunu Prezident İlham Əliyev Sumqayıtda maska və kombinizon istehsalı müəssisələrinin kollektivləri ilə görüşdə deyib. Bildirib ki, fondun fəaliyyəti və nəzarət mexanizmi üçün ictimai nəzarət formatı da yaradılıb. Dövlət başçısı Azərbaycanda vəziyyətin digər ölkələrlə müqayisədə yaxşı olduğunu qeyd edərək vurğulayıb ki, əldə edilmiş nailiyyətlərlə kifayətlənmək olmaz. Prezident İlham Əliyev vətəndaşlara növbəti dəfə çağırış edib. Koronavirus qeyb olmayıb, koronavirus dolaşır, peyvənd icad olana qədər bu problem mövcud olacaq. Ona görə vətəndaşlar da buna hazır olmalıdır. Biz 3 həftənin müsbət dinamikasını nəzərə alaraq, aprelin 27-sindən başlayaraq yumşalma addımlarımızı atmağa başladıq. Çünki başa düşürük ki, hər kəs üçün bu çox çətindir, bu dövr çox çətindir. Ancaq gördük ki, bu yumşalma tədbirləri artıq başlayan kimi yoluxanların sayı artmağa başladı. Nəyə görə? Çünki vətəndaşlar bir çox hallarda məsuliyyətsizlik göstərirlər. Onlara tövsiyə edilən qaydalara əməl etmirlər. Maska taxmırlar, məsafə saxlamırlar, dezinfeksiya vasitələrindən istifadə etmirlər. Beləliklə, öz həyatını risk altına atırlar və onlarla təmasda olan yüzlərlə insanın həyatını risk altına atırlar. Ona görə mən bir də Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm. Bu qaydalara əməl etmək o qədər də çətin deyil. Əsas indi həkimlər bunu deyir, mütəxəssislər bunu deyir. Şəxsi hiqiyenaya fikir vermək lazımdır. Dezinfeksiya vasitələrindən istifadə etmək lazımdır. 1,5-2 metr məsafə saxlamaq lazımdır və maska taxmaq lazımdır. Çətin məsələ deyil. Ona görə bir daha xahiş edirəm bütün vətəndaşlardan ki, indi biz yumşalma addımlarımızı artırırıq və siz bilirsiniz ki, bütün dünyada bu proses gedir. Hətta bugün yüzlərlə insanların vəfat etdiyi ölkələr artıq açılırlar. Çünki başqa cür mümkün deyil. Biz də yavaş-yavaş bu istiqamətdə gedirik, ancaq burada əsas məsələ vətəndaşların məsuliyyətidir. Çünki dövlət nə lazımsa onu edib və bütün resurslar səfərbər edilib. Prezidentin ehtiyat fondundan tibbi avadanlıqların, ləvazimatların alınması üçün təxminən 100 milyon manat vəsait ayrılıb.